Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Hökməli kəndində toy məclislərinin birində meyxanaçılar arasında olan değişmə zamanı gergin anlar yaşanıb. Oxu az xəbər verir ki, meyxanaçıların değişməsində tərəflərdən hansınsa hoşuna gəlməyib. Onlar bir-birinə qarşı agresiv ifadələr işlədiblər. Meyxana dayandırılarak həmin mübahisəyə aydınlıq gətirilməyə çalışılıb. İşə tamaşaçıların da qarışması ilə vəziyyət biraz da gərginləşib. Dava edənlər Rüfət Dahi və Haləli idi.